ata az yaşlı övladının başını kəsərək qətlə yetirib. Hadisə Beyləqan rayonunun Yuxarılı Kəbirli kəndində qeydə alınıb. Kənd sakini Zahid İskəndərov 6 yaşlı oğlu Ümid İskəndərovun boğazını kəsərək qətlə yetirilib. Beyləqan rayon polis şöbəsindən bildirilib ki, Zahid İskəndərov qətli törətdikdən sonra hadisə yerindən qaçıb. Hazırda onun tapılması istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. İlkin məlumata görə hadisə ailə münaqişəsi zəminində baş verib. Hazırda faktla bağlı Beyləqan rayon prokurorluğu tərəfindən cinayət işi başlanıb istintaq aparılır. Bu körpəni burdan vermirdi. Vermirdi. Dedim Mahir getmə, bala getmə. Onlarda insanlıq yoxdur. Bunu geldiler benim yanımdan. Atası burada izazə verdi. Ben özüm qəsəbədə yaşayırım. Geldiler orada da pardılar. Gedindim boynu çördü, üzüme baktı. Dedim Mahir git, bala bu işin sonu yoxdur. Sonra da geldim bu oldu. Allahdan körpə müdə rəhmət dilirik. Buraxılışımız davam edir. Göyçayda 69 yaşlı kişi üstünə aşan ağacın altında qalaraq dünyasını